Azərbaycanla Ermənistan arasında dövlətlərarası münasibətlərin qurulması üçün Bakının təklif etdiyi əsas prinsiplər və İrəvanın onlara reaksiyası sülh müqaviləsi üzrə danışıqların başlanması üçün əsas rolu oynamağa hesablanır. Bu açıqlama ilə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova çıxış edib. O bildirib ki, qeyd etdiyi mövzu bu ilin aprelin 9-unda Rusiya Prezidenti Vladimir Putinin Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanlə telefonla danışıqlarında, eləcə də Sergey Lavrovla erməni həmkarı Ararat Mirzayan və Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla telefon danışığı zamanı müzakirə edilir. Rusiya, İrəvan və Bakı arasında sülh müqaviləsinin bağlanmasına yardım etməkdə qərarlıdır, deyə Zaxarova əlavə edib. Müasir beynəlxalq münasibətlər sistemində yaranan hər hansısa formatın, təsisatın, institutun ləğvi baş verməsə də zaman keçdikcə onun hansısa digər formatların əvəzlənməsi halları müşahidə olunmuşdur. Azərbaycanın nümunəsində də bu cür halın geniş vüsət alması hazırda göz qabağındadır. Eyni zamanda Brüsseldə keçirilmiş görüşlər öz praktiki nəticələri ilə seçilir və məhz aprel ayının sonunda Azərbaycan və Ermənistan arasında sərhədlər arası komissiyanın çağırılması, onun mandatının müəyyən olunması, eyni zamanda Xarici İşlər Nazirliklərinə tapşırılan sülh müqaviləsinin hazırlanması ilə bağlı işlər həyata keçirilir. Və bu istiqamətdə məhz Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan arasında keçirilmiş telefon danışığı da bunun bir göstəricisidir. Aprelin sonuna qədər Ermənistan üzərinə götürdüyü öhdəlikləri yerinə yetirərsə, onda danışıqlar formatının effektivliyi bir qədər də yüksəlmiş olar. Eyni zamanda regionda əməkdaşlıq üçün yaxşı imkanlar məhz 10 noyabr bəyanatı əsasında formalaşdırılmışdır və burada iqtisadi nəqliyyat əlaqələrinin bərpa olunması Azərbaycanın ərazi bütövlüyünün, suverenliyinin, sərhədlərin toxunulmazlığının Ermənistan tərəfindən qəbul olunması eyni zamanda çoxşaxəli məsələləri əhatə edən sülh müqaviləsinin imzalanması regionun keyfiyyətcə yeni müstəviyə qalxmasına xidmət edəcəkdir. Bunu yaxşı anlayan və region xalqlarına məhz bu mesajları ötürmək üçün yaranan formatlar daha çox səmərəlliyi ilə seçilir. Eyni zamanda ötən ilin 14 dekabrında və cari ilin 6 aprelində keçirilmiş danışıqlar məhz gərginliyin aradan qaldırılması və tərəflər arasında etimad atmosferinin bərqərar olunmasına xidmət etmişdir. Eyni zamanda tərəflər danışıqlar sonrakı bəyanatdan razılığını ifadə etmiş, eyni zamanda götürülmüş öhdəliklər əsasında fəaliyyət spektrinin müəyyənləşdirilməsi kimi hazırda mühüm bir mərhələ başlayır. Eyni zamanda xüsusilə vurğulamaq lazımdır ki, Azərbaycanın milli maraqları kontekstində məsələlərin öz həllini tapması və eyni zamanda qeyd olunmalıdır ki, Azərbaycanın ərazi bütövlüyü kontekstində məsələlərin inkişafı da məhz milli maraqlarımız və mənafilərimiz ilə məsələlərin həllini özündə əks edir. Maria Zaxarova çıxışında qeyd edib ki, Cənubi Qafqazdakı real vəziyyət danışıqlarda fasilələrə yol vermir. Stat. Yadınıza salım ki, bu ilin fevralın 24-də Vaşinqton və Paris ATƏT-i Minsk qrupunun həmsədirlərinin üçlüyü çərçivəsində Moskva ilə bütün təmasları dayandırıb. Birləşmiş Ştatlar və Fransa həmsədir kimi əməkdaşlığı dayandırdıqları üçün regionda uzun müddətli sülh və sabitliyin bərpası üçün əlavə ardıcıl addımlar atmaq tələb olunur, deyə Zaxarova söyləyib. O əlavə edib ki, Rusiya tərəfindən İqor Xavayev, Rusiya Xarici İşlər Nazirinin Azərbaycan və Ermənistan münasibətlərinin normallaşdırılması üzrə xüsusi nümayəndə təyin olunub. Akif Şükərimli Əlçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.